Auzubillahi minash-shaytanir-rajim. Bismillahirrahmanirrahim. وبه نستعين وهو خير الناصرين ومعين. Bu əziz günlərdə hamınızı salamlayıram. Allah mətaaldan tövfik diləyirəm bizlərə bu Qurani-Kərimi yaxşı öyrənməkdə. Yaxşı başa düşməkdə və əməl etməkdə tövfiq və niyyət eləsin. Müəyyən fasilədən sonra Allahın köməyi ilə təfsir dərslərimizə davam edirik. İnşallah mütəmadi olar. Quran-ı Kərimdə maraqlı məqamlardan biri təfsir dərslərinə aid edilən və adətən kölgədə qalan, diqqət olunmayan məqamlardan biri Qurani-Kərimin bəlağət kitabı olmasıdır. Qurani-Kərimin geniş və zəngin bir bəlağətə sahib olan bir kitab olmasıdır. Yəni bu ilahi kitab bəlağətlə zəngindir, bəlağət nöqtələri ilə zəngindir, cəlanın bəliğ olması ilə səhətlə zəngindir. Sadə bir misal vurum. Qurani Kərimim bəlağətlə zəngin, dolu olan bir kitab olmasına aid. Adətən Qurani Kərim böyük surələrdə, misal üçün Yusuf surəsi olsun, Bəqərə surəsi Ali İmran surəsi, Maide surəsi, yəni Qurani-Kərimdən əlaqəli olanlar e, bilirlər, Qurani-Kərimin böyük surələri, çoxlu ayələri olan surələr hansıdır? Allah Mütal bir yol qoyub. Yəni bu böyük surəni oxu. Amma bilmək istəsən, bu surə, bu geniş təfsilatı ilə ondan mövzular, söhbətlər Söhbətlərin məğzi nədir? Bəzən onu həmin surənin əvvəlində, ortasında və ya axırında surənin məğzini bir ayə ilə, 1-2 ayə ilə ayə qeyd etməklə 1-2 məhdud ayədə həmin surənin məğzini, mesajını çatdırır. Və bu Qurani-Kərimin əksər surələrinə aiddir. Misal üçün burada qeyd etmişik. Yusuf surəsi çoxumuzun tanış olduğumuz surədir və son illərdə filmi də filmi ilə də tanış olduq. Bu surədə geniş surətdə, geniş şəkildə, təfsilatı ilə Hz. Yaqub alayhissalam və onun övladları, xüsusən Yusuf nəbiullah alayhissalam barəsində söz gedir və onun e, həyat təfərruatı danışılır. Çoxlu, sayısız, hesabsız ibrətlər var, dərslər var bu surədə. Necə ki, surə özü sonda buyurur ki: "Ağıl sahibləri üçün bu surədə ibrətlər var." Amma surə özü biraz uzundur, çox ayəsi var. İndi bir nəfər bilmək istəsə və yadda saxlamaq istəsə, zehnində saxlamaq istəsə, bu surənin mesajı nədir? Məğzi nədən ibarət idi? Allah Mutaal bir ayə ilə onu çatdırır. Bir ayədə. Buyurur ki, Allah öz əmrini, öz işini sona çatdırandır. Allah öz işinə öz iradəsi ilə qalıb gələndir. Yəni Allah işi yarımçıq qalan deyil. Belə bir ayə keçir mən Bunun e, bizim dildə olan tərcüməsini oxudum sizlər üçün. Yəni necə? Allah sayr həzrəti Yusuf əleyhissalamın həyatın Yusuf əleyhissalamı qardaşları quyuya atıb aradan aparmaq istədilər, gözdən salmaq istədilər ki, ondan xilas olsunlar. Bunlar məqə ataları yanında məqam, mənzilət qazansınlar, hörmət qazansınlar. Yusuf Əleyhissalamın adı və səni itsin. Beləcə quyuya atdılar. Və Yusuf Əleyhissalam ondan sonra saray hadisəsi və saray hadisəsindən sonra Zuleyxa Yusuf Əleyhissalam barəsində buyurur ki: "Əgər o mənim əmrimə itaat etmədi üçün la yus cenənə və ləy kuna minə səqrin." Onu mən zindənə atdıracağam və kiçiltdirəcəm. Onu özün yaxşı aparmırsan, mən onu kiçiltdirəcəm. Kiçiltdirəcəm, yəni kiçildirəcəm. Aşağıladacam, belə deyək. Bu sonra Yəni bu surənin məğzi bir cümlədə, bir ayədə xülasə olunub. Bəşərin, insanların iradəsi ilə nə vaxt Allahın iradəsi toqquşarsa, kəsişərsə, bu zaman Allahın iradəsi qalibdir. Qardaşlar, çox idi Yusuf əleyhissalam tək idi. Yenə Yusuf əleyhissalam qalib oldu. Züleyha Yusuf aleyhissalamı şəxsiyyətini belə deyək alçatmaq istədi, zindana zindana attdırdı. Bu da mümkün olmadı. Və Allah buyurdu ki, "Vekezalika makanna liyusufa fil-ars." Biz Yusuf aleyhissalamı yerdə imkanlar yaratdıq. Onun sinimkanlar yaratdıq. O bir ayə deyir ki, Allah öz işini sona çatdırandır. Allahın iradəsi hər zaman nə vaxtsa bəşərin iradəsi ilə, insan iradəsi ilə toqquşarsa, kəsişərsə, bu zaman qalib çıxan Allahın iradəsi olur. Bu surənin böyük surədi Yusuf surəsi. Amma buna baxmayaraq hər kəs surənin məğzini yaddında saxlamaq istəsə, bu ayəni yaddında saxlamalıdır. Allahü Ta'al bizlərə Qurani-Kərim marifindən daha dərindən öyrənməkdə, yiyələnməkdə tövfiq versin inşallah.